Bugünkü açılışda bir fərqlilik etmək istəyirəm. Bizim kəndimiz balaca kənd olsa da, ancaq bu kəndin həmişə dəyərli, şəxsiyyətli oğulları zəhmətkeş cəmaət olub. Bizim kəndimizin təbii ki, ən böyük mənəvi sərvəti şəhidlərimizdir. Mən çox xahiş edəcəm. Şəhidlərimizin adını çəkəcəm, onların ailə üzvlərindən. Kimlər məclisimizdədirsə, yaxınlaşsınlar mənim yanıma. Bugünkü günümüzün, zəfər günümüzün açılışını bir yerdə qeyd edək. Bilal Qəhrəmanov, Şahin Hüseynov, Azər Hüseynov, Seymur Ələskərov, Real Həsənov. Çox xahiş edirəm, şəhid ailələrindən kimlər varsa, bugün bu kürsüdə dayanmaq sizlərin haqqıdır. Hamı üçün can yandırar, el qədrini bilən insan, baxışı ilə söz qandırar, dər içində gülən insan. Əgər dağdan alsa vüqar, səngərlərdə möhkəm durar, ürəklərdə yuva qurar, vətən üçün ölən insan. Günah yığan sözlə qoşar, at oxumu dəyməz daşa, əməli ilə dürüst yaşa, bu dünyaya gələn insan. Əməlləri ilə xalqımızın, millətimizin başını uca elədi şəhidlərimiz. Nəinki ölkəmizdə, dünya qarşısında bizlərin üzünü ağ elədi. 30 illik yaramıza məlhəm oldu şəhidlərimizin qanı. Ben bu sözü çəkinmədən demişəm, yenə deyirəm. Mən Gədəbəydə, Qızılqaya kəndində böyümüşəm. Amma mənim üçün vətən hardan başlanır deyəndə həmişə demişəm. Şəhidimin qanı düşən torpaqdan başlanır mənim üçün vətən. Mənim üçün vətən məhz oradır. Bütövlüyümüzə görə ömrü boyu şəhidlərimizin ruhunun qarşısında səzdədəyik. Vaxtı çatdı qələbənin. Vətən canı can deyənin, dur dalında bu kəlmənin, Qarabağ Azərbaycandır. İki qolunlar atlanıb, düşmənin biri qatlanıb, qartalımız qanatlanıb, Qarabağ Azərbaycandır. Laçın, Şuşa, Kəlbəcəri, ordumuz qaytardı geri. Şuar edin Türk gəncləri, Qarabağ Azərbaycandır. Xanı bülbül səsin gəlir, qurbanları kəsin gəlir, bir oğul bir qoşun gəlir, Qarabağ Azərbaycandır. Bayrağımız düşmənə ox, işğalda torpağımız yox, Günay Reyhan sevinir çox, eləcə də millətimiz sevinir çox. Qarabağ Azərbaycandır. Ulu Tanrıdan arzulayıram ki, gün o gün olsun deyək ki, Göyçə Azərbaycandır. Bütövlüyümüzün şərəfinə kim ürəkdən amin desə təbii ki, alqışlayacaq bu gözəl günümüzü. Allah sizləri var eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə, veteranlarımıza can sağlığı versin. Ulu Tanrı ordumuzu, yurdumuzu qorusun. Bugün məclisimizdə hərbiçilərimiz də var, qazilərimiz də var, əskər valideynləri də var. Sizlərin hər birinizi salamlayırım. Bu vətəni vətən edən məsələ oğullardır. Nə gözəl ki, bax beləcə tarixi gündə, gözəl gündə sizlərlə görüşürük. Gün o gün olsun, bugün xeyir işinə gəldiyimiz bu körpə balalarımız da vətənin geçimində möhkəm dayanan oğullarımızdan olsunlar. Və əzizlərim, təbii ki, bizim hər birimizin ömrümüzün son anına qədər bir vəfa borcumuz var. Çox xahiş edirəm, qalxaq ayağa Azərbaycan Respublikasının dövlət himninin sədaları altında şəhidlərimizi yad edin.